Aa, şükürleri getirildi krallara. Ata babandı. Bu benim atam belli, bir de anam da. Ata ortadaki ama uşaq bence. Ben değilim, bacımdı. Anam oxşuyuram ben. Yo, ataya daha çok oxşuyuram. Alandı bu kadın. Ataya daha çok anamdı. Anam sağdaki bacımdı, bu da anam. Anam sende cavan görür, ay kız. O bilirsiniz özüne necə baxır, o benden çok baxır özüne ona göre. Maşallah, çok güzel kadın da. Çok sağ olun. Maşallah, maşallah. Çok maraqlı. Bu da xəstələndirmiş sarıfadı, ara sapa. Yox, bu pandemiya vaxtı çəkilən şəkildir. Aha. Köhnə günlərimiz. Səhər səhər. Bəhli. Məni niyə oynatmışsınız? Səslə. Yox, indi oynamaram yəqin ki. Niyə? Haa. Şuraya burnundaki dəmir de hele o. Haa, dəmir. Bu deyilsin Aysun toyuydu. Gözeldi de. Gözeldi de. Bayramdı da, niye de oynadı ya? Paltarımı beğendim. Ümumiyyətlə, ben senin zövqümü çok beğenirim. Teşekkürler. Kim giyindirir seni? Özüm. Öz zövqümə göre giyindirir. Bəli, hələ mən anlamıram ki, geyim üçün stilist tutmaq nə deməkdir, kiminsə səni geyindirmək nə deməkdir, mən onu anlamıram. Atan üzünü hiç bağlayıblar, öz istəmi? Yox, mən özüm bağlamışam. Bu şəkildə, məsələn, bilmirəm niyə ki, niyə mən bu şəkili paylaşanda insanlar məni çox qınadılar. Niyə? Arxadakı... Servanta görə. Servanta görə. Antikvariat ola bilər. Ne olub ki Servanta? Köhnədir. Nə bilim, köhnədir. Yəni, insanla görürsünüz hara qədər fikirlər. Yəni, bu rayon ola bilər. İnans ki, belki o belə qədər. Kənd ev ola bilər, rayon ev ola bilər. İnsan sənətindən başqa hər şeyə qiymətli şeyin nəzərət edirlər. Hər şey qaldı kənarda, bir orada Servant gözə görsəndi. Həmin evində idim. Deyirəm ki, çox, bax, bu da bayağı çox düşündürüm, ha, çox düşündürüm. Bir dəfə, demək, bir verilişə adını çəkməyəcəm, maraqlı bir hadisə yaşandı. Mən verilişə qonaq çağırmışdılar. Gəldim, oturdum verilişdə. Sonra dedilər ki, ay cəmahar, indi sizi təcrübələndirəcəyik. Siz baxın, görün, Elgiz harada yaşayır? Bu yazıq, bədbəxt Elgiz. Allah haqqı Qurana and olsun. Böyle döndüm ben de, dedim ki, buyur. O bədbəxt sözünü demedi. Dedi ki, ya belə çıxdı sözündən. Gördüm ki, muxbir dayanıb. Demek, plana düşmüş bir həyətdir, plana düşüb. Oradan da dartıb turbanı qırıblar, biri turbanı dartıb yerindən qopardım. Su da tökülür oradan yerindən. Böyle çok belə, böyle boğdum. Sonra üzümü ben çevirdim, yanımda əyləşmişdi xatun. Sonra ay Allah. İlham idi. Yo, müğənni. Rəhmətli Yaşar Nuriyevin qohumu. Rüfət. Rüfət. Ondan sonra bir tarixçiydi, mən bir də kim idi. Gördüm, bunlar belə qalıblar. Ki, doğrudan Elgiz burada yaşayır. Mən belə baxdım, dedim ki, bura haradır siz, buranı çəkmişsiniz. Axı, mən burada yaşamıram. Amma səsim efirə getmir. Aparıcı. Elinden belə ki, səsin kəsində, ya, orada yaşayırsın. Konumdan səhv gediblər. Hə, yo, səhv getmiblər. Demek ki, orada mənim obrazım yaranmalıymış ki, mən belə bugün də yaşayıram da, başa düşdü. Sən inansın ki, mən vecim almadım. Dedim, ne olsun, kəsib olmaq ayıb deyək ki, ev yok, bunlar səhv edirsin, mən elə o vəziyyətdə göstərmə, qoy göstərsinlər. Sonra gördüm ki, yox, siz inanırsınız ki, o sujetdən sonra mənə qarşı münasibət dəyişdi bəzi insanlarda. Və başladılar mənə, məsələn, belə baxmağa ki, var, bu neçənin aparıcısıdır, bu yaşadığı, bak, yerə bak, yəni bu belə deyil. Mən çox yaxşı yaşayıram, mən sizə deyim, çox yaxşı, şükürlər olsun, şükürlər olsun. Xalqım, millətimə qurban olum. Və hesab edirəm ki, amma bunu, yəni mən buna əhəmiyyət vermədim, dedim, eyim yox.
Kalk eğer mesela hele o şekilde yaşaya bağım eğer benim yaşımda olsun. Cemaat necə mən deyilə, o qədər belə vəziyyətdə yaşar insanlarımız var, vətəndaşlarımız var və elə də yaşamışam, mən də həyat evində yaşamışam zamanında 30 il bundan əvvəl Qubalov küçəsində, məsələn Kubinkada. Hamı çətinliyinə gəlir. O evdə olur, belə evində olur, həyat ondan gözəldir. İndi sən şifaneri görmüşsən, deyirsən ki, sən ayıb olsun ya. Deyəcək ki, necəkimə gəlirsən, illər boyu çaba göstərirsən, əziyyət çəkirsən. Və bu əziyyəti çəkmək lazımdır ki, sonra... Demək ki, sənin hörmətin sənin sürdüyün maşınla ölçülür. Çox təəssüf olsun ki, elədir. Sənin yaşadığı evlə, bağınla ölçülür. Əgər bütün bunlar... Bir dəfə aparıcı mənə dedi, da qura baxı. Bir aparıcı mənə dedi ki, sən... Qlamur həyat yaşamadığıma görə sən ulduz aparıcı deyilsən. Mən hadisi demişəm ki, mən ulduz aparıcam. Heç mən olur, yox edir. Onu sən demirsən ki, özün. Sən hələlik ulduz aparıcam. Bunu mənə demiş, 10-15 il bundan qabaq. Bir baxdım, dedim, başa düşmədim. Deyir, təbii ki, sən əgər ən azı Navastroykada yaşamırsansa, ən azı Şüvalan Mərdəkan, o tərəflərdə sənin bağın yoxdur, heç olmasa 300 bindir, 350 bindir. Ondan sonra sənin ömrünün, bula gəl yoxdursa, sən kim olursan, olsun gündəndəsən, üzdəsən, sən ulduz deyilsən. Ha, belə qaldım. Hə, başının, çox gülməli ən azı 150 bindir, başını sürmürsən sən. Başa düşünsünüz. Bak, elə bir həyata gəlib düşmüşük. Ulduz Michael Jackson'da ulduz yetirir. Bilmirəm. 4 milyard borcu oldu, axıda ürəyə baxdı. Bilmirəm, qardaş. İndi belə şeylərdən ölçülür. O yanlış məlum. Kimin bu belə... Məsələ, yastı və hamımız yastada gedirik, boya da gedirik, məclislərə də gedirik. Kimin ki belə pulu var, imkanı var, bahalı maşını var. Hə, görürsən ki, o qabağında qaçırlar. İnsanlar. Bu da oturma, bu da oturma. Elçi gedəndə... aparırlar, sünnət toyu olanda kirvə tuturlar. Başda eləşir, hə. İndiyəcə mən görmədim ki, bir dənə imkansız adam kimisi kirvə tutsun. Hə, ay, doğrudan, həqiqətən elə. İnsanlar fərqində... Kirvə verir üçün sponsorudur. İnsanlar fərqində olmalıdırlar ki, öləndən sonra 3 metr ağ götürəcəklər, yarım metrənin də 2 metrəyə maksimum yer götürəcəklər. Vəsə, bitti bundan da məsələ. O da puldan da pay deyil. O da. Elgizmə.